sənədlərin heç baxmadan, bu kartoçka bizim evimizdə olmalı deyil, bu xəstəxananın sənədidir, bu bizdə nə gəlsin? Çoxucasına xəstəliyi var, amma düşünür, bu uşaq daha əli sayılmır. Mən Abşeron Mərkəzi Xəstəxanasının baş həkiminə tutmuş, adi həkiminə qədər şikayətçiyəm. Kanalımıza müraciət edən Abşeron rayon sakini Şükufə Qasımova bildirir ki, onun qızı Fatimə Qasımova anadan gəlmə qüsurludur və bu ilin yanvar ayında onun pensiyası kəsilib və təkrar müayinə olunub qrup təyin edilməli idi. Lakin ana iddia edir ki, həkim ona qızının xəstəliyinin olduğunu, lakin pensiyanın düşmədiyini deyib. Əlavə edir ki, tək dolanışıq yeri isə o pensiya idi, o da kəsildiyi üçün dolana bilmirlər. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işidir. Salam, mən Abşeron sakiniyəm, tək tənha anayam, qızım 2004-cü il təvəllüdlü Qasımova Fatimə Həsən qızı anadan gələn qısı sağ ayağın əlilliyinə pensiya alırdı və bu il yanvarın 10-da 18 yaşı olduğuna görə təkrar müayinə və qrup təyin olmalıdır. Lakin əvəz edici həkim, travmatolog cərrah Ülviyyə xanım belə deyək də Fatimənin sənədlərin heç baxmadan bu kartoçka bizim evimizdə olmalı deyil, bu xəstəxananın sənədidir, bu bizdə nə gəlsin? Və sənədlərimizin bütün bu dokumentasiya buradadır və bizim qaytardı geriyə, yox, köbutcasına xəstəliyi var, amma düşünür. Bu uşaq daha əli sayılmır. Mən Abşeron Mərkəzi Xəstəxanasının baş həkiminə tutmuş, adi həkiminə qədər şikayətçiyəm. Orada biz digərdə Tuğrul həkimində qəbulunda oldum, daha doğrusu o da heç köbutcasına, heç qapıdan qovdu, köbutcasına çıxın, mən baxmıram belə şeylərə. Yəni, həkimimiz əskər getdiyinə görə bizim işimiz bu dərəcədə qaldı, ləngidir. Və neçə aylardır artıq bu uşağın pensiyası dayandırılıb və belə deyək də, elə ac qalıb uşaq. O əlilliyi ilə uşaq, onu müdafiə edirdim mən. Mən tək anlayam, mənim qüvvəm çatmır, hər yerə də müraciət edirəm, şikayətimə baxılmır və az qalmışam, intihar edim. Mən çox xarş edirəm sizdən, tənha ananın səsindən səs verir. İmkan dairəsində bu iş məsələ araşdırılsın və bu uşağa köməklik olunsun. Çox xarş edirəm. Mənim şikayətim Abşeron Mərkəzi Xəstəxanasından Ülviyyə doktordandır.